Sanırsan ki, atıb getdin, bitdi hər şey. Əzabları əzabıma qatıb getdin, bitdi hər şey. Alıb məni çamurlardan bir tonqala çatıb getdin, bitdi hər şey. Bəs yananda, nalə çəkib yalvaranda kim tutacaq əllərimdən? Kim siləcək göz yaşımı? Əllərimi göyə açıb yalvaranda kim sıxacaq əllərimi sinəsinə? Kim gələcək harayıma? Kim biləcək göz yaşımı? Çıxıb getdin, elə bildim, bitdi hər şey. Bitmədi ki, sənsiz qalan gecələrim. Bitmədi ki, qəmdən solan gecələrim. Bitmədi ki, saçın yolan gecələrim. Elə bildim, bitdi hər şey. Atıb getmək asan imiş, öyrət mənə. Mən də atım göz yaşımı gözlərimdən. Mən də atım nalələri sözlərimdən. Mən də atım ağrıları dizlərimdən. Atıb getmək asan isə, at get məni. Dəlisəndi. Dəlisən de, dəlilərə qat get məni. Divanələr bazarında heç neçəyə sat get məni. Bitsin hər şey. Bitsin hər şey.